İndi biz niye bakın Paşinyan oturmalıdır özünün o qulbəçələrinlə, o terrorçularla parlamentdə Azərbaycan ərazisində yerləşən, Azərbaycanın sərhədləri daxilində yerləşən ərazilərin taleyi barədə müzakirələr aparmalıdır. Bu mənim, baxın, hər bir Azərbaycanın heysiyyatına toxunur, qüruruna toxunur. Amma siz də söylədiniz, yəni burada Paşinyan amiri deyil. Burada olsun Rusya amiri, baby yox, biz gedək girək, qafana gedək girək. Görsa gerek girek Mehriye koyun yine Rus amil olsun. Bu defa artık Rus gelsin bizle. Neydi o? Muradov ne? Rüstem Muradov. Rüstem Muradov gelsin. Artık Azerbaycan'ın Ermenistan arazisindeki işgal elədiyi ərazilərin taleyi barədə danışıqlar aparsın. Niye Azerbaycan'ın arazisinde işgal olan ərazilər barədə danışıqlar gedir? Ama biz yani Rusya'yı dünyada qıcıqlandırmadan bu prosesi hayata geçirmeye çalışırız. Bilirsiniz ki Rusya daha agresif, yaksa verəcək. Eğer bəzən, sizin dediğiniz üsulda biz bəzən, başından vursaq araya. Bəzən risk almalısın. Yani bəzən risk almalısın. Afganistan'da vuranda Biden'e buna göre heç kim eşində demir. Ama biz Arayıkı Xankəndində bayraqlarına niye olsa. Siz deyirsiniz? Kreml buna çok keskin reaksiya verə bilər. Amerika tarixində Amerikanın qüruruna toxunan Pearl Harbor, yəni Pearl Harbor donanması var. İkinci dönem hava adalarında hərbi bazaya Yaponların hücumundan sonra ən böyük hücum nə sayılır Amerika tarixində, hərbi belə deyək, təhlükəsiz tarixində nə sayılır? 11 sentyabrda güllələrə hücum. Təyyarələr məşhur hadisə 11 sentyabr. Əl-Qaida təyyarəsi. Demək ki, Əl-Qaidaya olan hücumlar Amerika daha baha başa gəlir. Nəinki biz Qarabağa girsək Rusiyanın bizə olan hücumları, yəni belə götürəndə. İndi Zəvvarini öldürüblər. Nə bilirsiniz Zəvvarini Amerikada Zəvvari nə idi adı indi? Amerikada nə qədər belə də terrorçular və onlar bu gün sabah haralara partladacaq. İndi heç olmasa biz bilirik ki, qarşımızdakı Rusiyadır, amma onlar bilmir qarşılarında kimdir. Yəni bilirsiniz yıxıl deyir o məşhur Avropalıların belə bir deyimi var, Rusların da var deyir yumurtanı qırmadan amulet pişirmək olmaz. Yəni risklər almadan, bəzən riskə getmədən, bəzən belə deyək də cəsarətli addımlar atmadan da irəliyə getmək olmaz. Eyni məsələni biz 44 günlük müharibə haqqında da xatırlayırsınız, məsələn 27 sentyabrda başladı da müharibə. Mən sizlə 20 sentyabrda burada debata çıxsaydım siz deyəcəydiniz ki, eyni mən desəm məsələn getməli, almalıyıq Füzulini, Zəngilanı, məsəl üçün deyək də, Ağdamı almalıyıq, Azadın siz deyəcəksiniz ki, burada Rusiya faktoru var, Ruslar olan müdafiə, eyni məsələlərdir də. Yəni biz risk almağı bacarmaq və biz indi yenə deyirəm, bizim riskimiz o qədər də əsassız olmayacaq. Niyə? Çünki bizim yanımızda yenə deyirəm, bir daha təkrar edirəm. Türkiyə var. Bu Fars'da da Türkiyə var idi və biz Xankəndinin içində idik. Amma dayandıran faktor oldu. Siz dayandırdı. Nə vaxt dayandırdı Emin bəy? Zaman və zaman məsələsi vardı. İndi müharibənin həmin dönəmində dayanmaq lazım idi. Amma indiki dönəmdə hərəkətə keçmək vaxtıdır.